Ermənistan məlum məğlubiyyətdən sonra bütün sferalarda müvəzinnətini itirib və bu vəziyyətdə seçkilərə hazırlaşan xalq çaşqınlıq içərisindədir. Üstəlik iqtisadi tənəzzül vətəndaşların sosial vəziyyətini dözülməz həddə çatdırıb. Adam başına düşən borc 2960 dollar ətrafında dəyişir. Bir tərəfdə müharibəni uzdurmuş Paşinyan, digər tərəfdə isə Nikolun uğursuzluğundan maksimum istifadə etməyə çalışan Koçaryanı görürük. Dolasıylə ermənilər bir uğursuz liderin digəri ilə dəyişdirilməsi ərəfəsində görünürlər. Keçmişin uğursuzları Ermənistan üçün parlaq gələcək vəd edirsə, bu kifayət qədər mübahisəli məqamdır. Ekspertlərin fikrincə, Paşinyan bu müddətdə partiya səviyyəsində siyasi rebrendinqə əl atsaydı, belə olan halda xalqa veriləcək yeni vədlər meydana çıxa bilərdi. Çünki indiki vəziyyətdə sıra vermənlərin və qarşısına çıxacaq aşkar lider yoxdur. Belə olan halda köməyə ancaq vaxt tutmaq məqsədi güdən vədlər gələ bilər. Namizədlər indiki vəziyyətdə həm maliyyə, həm də təşkilatlanma baxımından çətinlik çəkirlər. Ermənistan yaranmış mövcud seçki qabağı vəziyyət məğlub ölkənin bataqlıqdan çıxmaq cətinə bənzəyir. Ermənistan müqavimət göstərdikcə batır və bu bataqlıqdan çıxmağın yolu sivil ideyaların təbliğindən keçir.